dostlar, hər vaxtınız xeyir olsun. Gəlin bugün buraxılış imtahanlarında ən çox istifadə olunan suallardan birinin izahını öyrənək. Bu düsturla misalı rahatlıqla həll edə bilərik. Daha sonra gəlin a üstü 4 minus mötərizə xaricində qalsın. A kvadrat çıx 2a plus 1 şəklinə misal düşür. Daha sonra buradan görmüş oluruq ki, bu a minus 1-in mötərizə kvadrat düsturudur. Deməli, nə olur? A kvadrat minus 2a plus 1 şəklində olur. Artıq bunun əvəzinə a minus 1-in kvadratı yaza bilərəm. Daha sonra görürəm ki, bunların hər biri nəyinsə kvadratıdır. Bu a kvadratının kvadratıdır. Bu isə a minus 1-in kvadratıdır. Buna görə də a minus b a plus b düsturlarından istifadə edə bilərəm. Deməli, a kvadrat minus a minus 1 vurulsun a kvadrat plus a minus 1. Bunu da atmış olsaq, a kvadrat çıxılsın a plus 1 vurulsun a kvadrat plus a minus 1. Deməli, cavabımız olacaq A variantı.